İndoneziyanın Surakarta şəhərində yüzlərlə yarasa məhv edilib. Yarasalar şəhər rəhbərliyinin tələbi ilə bazarlarda müsadirə edilib. Koronavirusun yayılmasının əsas mənbəyi hesab olunan yarasalar qəfəslərə toplanaraq yuxuya verildikdən sonra yandırılıb. Xatırladaq ki, ötən ilin dekabrında Çində qeydə alınmış koronavirus pandemiyası bugün 167 ölkəyə yayılıb. Virusa yolxanların sayı 200 min nəfərə, ölənlərin sayı 8 min nəfərə çatır.